Müdafiə Nazirliyinin baş qərargah rəisi Nəcməddin Sadıqov Rusiyadadır. Nəcməddin Sadıqovun səhhətində ciddi problem yaranması, Moskvada açıq ürək əməliyyatı keçirməsi barədə məlumat yayılıb. Vəzifədən çıxarıldıqdan sonra sabiq baş qərargah rəisinin səhhətində ciddi problem yaranıb. Bu səbəbdən də onun bu günlərdə Moskvada açıq ürək əməliyyatı keçirdiyi bildirilir. Məlumata görə hazırda da xəstəxanada olan Nəcməddin Sadıqovun səhhətində yaranmış problem onun üçün həyata əhəmiyyət daşıyır.